Almanya'nın Stuttgart şəhərində Dünya Kulinariya Olimpiadası keçirilib. Müsabiqəyə dünyanın müxtəlif ölkələrindən qoşulan kulinariya komandaları milli, gənc milli, ictimai catering və regional qruplara bölünüblər. Ölkəmizi bu olimpiadada 9 aşpaz təmsil edib. Komandamızın tərtib etdiyi 2 menyuda milli mətbəx mədəniyyətinin əsasları nəzərə alınıb. Qafqaz şabalıdı, baltalı düyüsü, zirə pomidoru, UNESCO'nun qeyri-maddi mədəni irs siyahısına salınan nar kimi yerli məhsullardan istifadə edilib. Müsabiqədə qiymətləndirmə mərhələli şəkildə həyata keçirilib. Komandaların tərtib etdiyi menyular dadlı, sağlam olmalı, təamlarda proporsiyalara dəqiqliklə riayət edilməlidir. Qiymətləndirmə prosesində həmçinin komandaların stresə davamlılığı, bərabər iş bölgüsü, mətbəxin təmizliyi, aşbazların şəxsi gigiyenası kimi amillər də nəzərə alınır. Müsabiqə üçün xüsusi olaraq yaradılan kulinariya komandası fərdi iştirakçı kateqoriyasının qənnadı növü üzrə 2 bürünc medal, 6 diplom, eləcə də ictimai catering kateqoriyasında diplom qazanıb.